Saç tökülmələrinin ən çox rast gəlinən səbəbləri arasında qurd xəstəlikləri, vitamin, mikroelement, mineral çatışmazlıqları və hormonal pozulmaları göstərmək olar. Qurd xəstəlikləri aşırı olmadan zaman antihelmin tərəfindən müalicə təyin olunduqdan sonra saç tökülmələrinin tamamilə dayanmasına şahid olur. Həmçinin mineral, mikroelement, vitamin çatışmazlıqları arasında dəmir, sinir, vitamin D çatışmazlıqları misal göstərmək olar ki, bu çatışmazlıqları da aradan qaldırdıqda saç tökülmələri dayanır. Və hormonal pozulmalara gəldikdə, xanımlarda TSH hormonunun yüksək olması, FT4 hormonunun, yəni qalxan bənzər vəzir xəstəliyi zamanı sərbəst toksin hormonu aşağı olması, həmçinin bəylərdə hidrotestosteron hormonunun saç follikulunun təsiri nəticəsində saçların tökülməsi müşahidə olunur.